Nə vaxt yarandığı məlum deyil. Bilinən odur ki, xalqın qanına, canına, ruhuna hopub bu rəqs. Qərbi Azərbaycanımızın Ağbaba mahalında böyükdən kiçiyə hamının oynamağı bacardığı məşhur yallı. Yallı təkcə rəqs deyil. Yallı xalqımızın cəsarətinin, birliyinin, həmrəyliyinin rəmzidir. Qoy birliyimiz heç vaxt bozulmasın. Birliyimiz həm də keçmişimizi, itirdiyimiz torpaqları, yurd yerlərimizi unutturmamaqdan keçir. 34 ildir öz yurtlarımızdan ermənilər bizi dərgin salıblar. Xalq yerindən yurdundan ayrı düşsə də adət ənənəsindən ayrı düşmədi. Hər bir millətin necə deyim, xüsusiyyəti onun adət ənənəsindən, musiqisindən, mədəniyyətindən bununla ölçülür. Ermənilər zaman-zaman bu rəqsimizi də özünükləşdirməyə çalışıblar, amma bacarmayıblar. Çünki yallı bizim genetik yaddaşımızdadır. Bugün Qərbi Azərbaycanın Ağbaba mahalından olan elə bir ailə tapılmaz ki, orada folklor, keçmiş adət-ənənələr qorunub saxlanılmasın. Bu təkcə yallıya aid deyil, həm də aşıq sənəti yaşadılır. Orada olan kəndlər, orada olan rayonlar, orada olan bölgələr, dərə, təpə, dağ, hamısı özünü qoruduğu kimi xalq da həmən niskinlə yaşayır və o niskini bir növ öz rəqslərində, hərəkətlərində, mahnılarında göstərir. Və inanıram ki, bugün burada gördüklərimiz nə vaxtsa Qərbi Azərbaycanda öz təzahürünü tapacaqdır. Biz isə öz tarixi yurdlarımıza, dədə-baba ocaqlarımıza mütləq qayıdacaq. Bu tarixi, mənəvi və hüquqi haqqımızda. Biz torpaqlarımıza təkcə insanımızla deyil, adət-ənənəmizlə, yallımızla, kamanımızla, sazımızla, sözümüzlə qayıdırıq. Günel Habirqızı, Ruslan Həsənov, Elvin Qəhrəmanov, Zaur Hüseynov, ASTV Xəbər.